Sosial şəbəkədə tanış olduğu xanıma qarşı soyğunçuluq edib. Hadisə Abşeron rayonunun Xırdalan şəhərində baş verib. Abşeron rayon polis idarəsinə bir xanıma qarşı soyğunçuluq edilməsi barədə məlumat daxil olan kimi dərhal əməliyyat axtarış tədbirlərinə başlanılıb. İsti izlərlə hadisəni törədən Abşeron rayon sakini 28 yaşlı Anar Ağayev saxlanılıb. O törətdiyi hadisəni etiraf edib. Sosial şəbəkədə bir xanımla tanış oldum və məni çağırdı evinə. Getdim evinə, səhərə kimi orada qalmalı idim. Saat 3-də mənə dedi, çıx evdən. Yəni, yolum uzaq idi. Götürdü bir başqa adama zəng gəldi ki, gəl evə, mən də acığıma getdi. Bir iki dənə aramızda narahatçılıq oldu, telefonu götürdüm, çıxdım gəldi. Rayon polis idarəsi əməkdaşlarının keçirdikləri digər əməliyyat axtarış tədbirləri zamanı Novxanıdan Xırdalan istiqamətində hərəkətdə olan 535 saylı marşrut xəttində vətəndaşlara qarşı cibgirlik edən Sumqayıt şəhər sakini 48 yaşlı Ədalət Həsənov saxlanılıb. Hər iki faktla bağlı cinayət işi açılıb. Araşdırmalar aparılır. Elvin Qudratov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.